Hər vaxtınız xeyir olsun. Qalan News-da xəbərləri izləyirsiniz. İrəvanda naməlum şəxslər müxalif siyasi fəal Adekvat Partiyasını üzvü Konstantin Ternakalyana hücum ediblər. Sputnik Ermənistanın məlumatına görə bu barədə Facebook hesabında hüquq müdafiəçisi Ruben Melikyan yazıb. Melikyanın sözlərinə görə küçədə iki nəfər başnazir Nikol Paşinyanın mövqeyini müdafiə edərək Ternakalyanla Qarabağdakı müharibə ilə bağlı mübahisə edib. Bundan sonra mübahisə davaya çevrilib və Ternakalyanın ayaq və üz nahiyəsinə bıçaq zərbələri indirilib. Xaçmaz rayonu ərazisinə yağan güclü leysan yağışı nəticəsində bir sıra fəsadlar yaranıb. Rayon mərkəzdə daxil olmaqla yaşayış məntəqələrində fərdi yaşayış evlərinin həyət və zirzəmlərini su basıb. Elektrik təsərrüfatına ziyan dəyib. Bu səbəbdən də rayonda elektrik enerjisinin verilişində məhdudiyyət olub. Yağan yağışla əlaqədar olaraq rayonun Fövqəladə Hallar Komissiyasına 800-ə yaxın müraciət olunub. Komissiyanın sədri Bəxtiyar Osmanov bildirib ki, hazırda mütəxəssislərin iştirakı ilə evlərə baxış keçirilir. İlkin olaraq leysan yağışlarının 300-ə yaxın evə zərər vurduğu məlum olub. Fəsadların aradan qaldırılması istiqamətində işlər görülür. Rusiyada ilk dəfə regionlardan birində lockdown tətbiq edilib. Qalan News xəbər verir ki, söhbət Buryatiya Respublikasından gedir. 2 həftəlik məhdudiyyətə səbəb kimi koronavirusla əlaqədar vəziyyət göstərilib. Bildirilir ki, alış-veriş mərkəzləri, kafe və restoranlar, eləcə də gözəllik salonları, fitness klubları da daxil olmaqla bütün ticarət və ictimai yaşayış müəssisələri bağlanır. Məhdudiyyətlər müəssisə və hotel ərazilərindəki yaşayış müəssisələrinə, ərzaq mağazalarına, apteklərə, rabitə salonlarına, habelə zəruri malların pərakəndə satış yerlərinə şamil edilmir. Yerli hökumət bu qərarın dərman və xəstəxanalarda boş yer çatışmazlığı səbəbindən verildiyi bildirilib. İqtisadiyyatı dəstəkləmək üçün müəssisələrə vergi güzəştləri vəd olunub, həmçinin məhdudiyyətin noyabrın 30-dan sonra uzadılmayacağı bildirilib. Ordumuzun işğaldan azad etdiyi torpaqlardan geri çəkilən ermənilər çıxdıqları yerlərdə tələlər qururlar. Bununla bağlı əskərlərimiz video çəkərək paylaşıblar. Belə ki, tərk etdikləri bir qapalı məkana qumbara qoyan, onun alışdırıcısını isə iplə qapıya bağlayan ermənilərin məqsədi qapı açılarkən qumbaranın partlaması və bununla da əskərlərimizə xətər yetirmək olub. Amma qəhrəman hərbiçilərimizin sayıqlığı nəticəsində onların bu xain və məkirli planı ifşa olunub. Ehtiyatlı davranan əskərlərimiz qumbaranı zərərsizləşdiriblər. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin polkovnik leytenantı Aşot Taşçıyan istifaya gedib. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. O, bu qərarını ölkədə yaranmış vəziyyətlə əlaqələndirib. Görünür, demokratların namizədi Joe Biden Amerika Birləşmiş Ştatlarında keçirilən prezident seçkilərində qalib gəlir. Bu sözləri Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump'ın milli təhlükəsizlik məsələləri üzrə köməkçisi Robert O'Brien deyib. Əgər uduşu olmaq Biden və Harris'in biletinin qismətidirsə, biz də Milli Təhlükəsizlik Şurası tərəfindən işlərin təhvil verilməsi çox peşəkar şəkildə ediləcək deyə O'Brien bildirib. Qarabağda və son günlər Kəlbəcər rayonunda ermənilər tərəfindən meşələrin qəsdən yandırılması, ağacların kütləvi şəkildə qırılması kimi ekoloji cinayətlərə son qoyulması və bu cinayət faktlarının beynəlxalq ekoloji təşkilatlara çatdırılması məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmiləri beynəlxalq tərəfdaş təşkilatlarla onlayn görüşlər keçirib. Bu barədə Nazirlikdə məlumat verilib. Bildirilib ki, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Azərbaycandakı tərəfdaşlıq və əlaqələndirmə ofisi, BMT-nin İnkişaf Proqramının Azərbaycan üzrə ölkə nümayəndəsi ofisi və BMT-nin Ətraf Mühit Proqramının Avropa üzrə regional nümayəndələrinin ofisi ilə ayrı-ayrılıqda keçirilən onlayn görüşlərdə Qarabağ bölgəsinin təbii sərvətlərinə, ətraf mühitinə, biomüxtəlifliyinə zərər dəyməsi, qiymətli ağac və kol növləri ilə zəngin meşələrimizin məqsədli şəkildə məhv edilməsi barədə bir daha xarici təmsilçilər məlumatlandırılıb. Eyni zamanda erməni işğalçılarının törətdiyi ekoloji genosidin dayandırılması üçün Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən ekologiya və ətraf mühitin mühafizəsi sahəsində fəaliyyət göstərən ümumilikdə 31 beynəlxalq təşkilata müraciət ünvanlanıb. Müraciətlərdə qeyd olunub ki, beynəlxalq təşkilatlar Ermənistanın
Qarabağ ərazisində törətdikləri faktiki ekoloji cinayətlərin qarşısını almaq üçün heç bir ciddi tədbirlər görmür. Əksinə, buna göz yumur. Qarabağ ərazisində Kəlbəcər rayonunda davam etdirilən ekoloji terror aktları təbiətin vəhşicəsinə talan olunması və bunlara son qoyulması ilə bağlı Azərbaycan tərəfinin haqlı tələbi beynəlxalq təşkilatların diqqətinə çatdırılıb. Bütün bölgəyə təsir edən və qlobal miqyasda bərpa olunmaz ekoloji nəticələrə səbəb olacaq bu dəhşətli amillərə təcili reaksiya və ədalətli qiymət verilməsi tələb edilir. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump yenidən seçkilərdə qalib gəldiyini açıqlayıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının lideri Twitter hesabında yazıb. Mən seçkilərdə qalib olmuşam deyə Trump bildirib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri noyabrın 3-də keçirilib. SARS-CoV-2 virusuna qarşı peyvənd tək başına pandemiyanı dayandıra bilməz. Bu sözləri Twitter hesabında Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros Adhanom Ghebreyesus yazıb. O qeyd edib ki, əvvəlcə peyvənd tibb işçiləri, yaşlılar və xroniki xəstəliyi olan şəxslər üzərində tətbiq olunacaq. Bu, ölüm hallarının sayını azaltmağa imkan verəcək, ancaq virusun hərəkət etməyə yeri qalır. Lap əvvəldən bilirdik ki, pandemiyə nəzarət etmək üçün peyvənd vacib olacaq, ancaq başa düşməliyik ki, peyvənd digər alətləri tamamlayacaq, onları əvəz etməyəcək deyə Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri bildirib. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump nüvə zənginləşdirilməsi üçün zavodun yerləşdiyi İranın Natanz şəhərinə zərbə endirməyi planlaşdırıbmış. Noyabrın 12-sində baş tutan iclasda onu fikrindən daşındırmaq mümkün olub. Bununla bağlı The New York Times nəşri Amerika Birləşmiş Ştatlarında hazırda vəzifədə olan və vaxtilə hansısa vəzifəni tutmuş 4 mənbəyə istinadən xəbər yayıb. Məlumatlara görə Trump Ağ Evdə baş tutan iclasda İrana qarşı növbəti həftə ərzində dəqiq hansı addımların atılacağı ilə maraqlanıb. Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Michael Pence, dövlət katibi Mike Pompeo, müdafiə naziri vəzifələrini icra edən Christopher Miller, Amerika Birləşmiş Ştatlarında silahlı qüvvələrinin qərargah rəisləri komitəsinin sədri general Mark Milley və digərləri İrana qarşı güc tətbiq etmək fikrindən Trump'ı daşındıra biliblər. Onların fikrincə, Natanz zavoduna zərbə bir həftə ərzində yaxın şərqdə geniş miqyaslı münaqişəyə çevrilə bilər. Mənbələr bildirib ki, söhbət raket zərbəsindən və ya kiber hücumundan gedir. İclasda iştirak edən rəsmilər Ağ Evi əminliklə tərk ediblər ki, Amerika Birləşmiş Ştatlarının İrana qarşı hər hansı hərbi əməliyyatı olmayacaq. Amerika Birləşmiş Ştatlarının prezident administrasiyası nəşrin bununla bağlı sorğusunu cavabsız qoyub. Bugünə çatdıracaqlarımız bu qədər. Qalan News-u izlədiniz. Sağ olun.